Hazırda Azərbaycanda Türkiyənin 4200-dən çox şirkəti fəaliyyət göstərir. Bu barədə İqtisadiyyat Naziri Mikhail Cabbarov və Türkiyənin Ticarət Naziri Ruhsar Pekcan'ın rəhbərlik etdiyi nümayəndə heyətləri arasında hər iki ölkənin sahibkarlıq təşkilatlarının iştirakı ilə işgüzar dəyirmi masada məlumat verilib. Bildirilib ki, Türkiyə Azərbaycanın qeyri-neft sektoruna ən çox investisiya yatıran ölkədir. Azərbaycanın ən çox sərmayə qoyduğu ölkə də Türkiyədir. Bununla belə Azərbaycanın investisiya imkanlarının daha geniş tanıdılması məqsədilə Türkiyənin müxtəlif şəhərlərində roadshow tədbirinin təşkil edilməsi planlaşdırılır. Azərbaycan və Türkiyə arasında əməkdaşlığın inkişaf imkanları barədə fikirlərini bölüşən Mikhail Cabbarov investisiya, sənaye, nəqliyyat, logistika, İKT, rəqəmsal ticarət, kiçik və orta sahibkarlıq, turizm və digər sahələrdə əlaqələrin inkişaf perspektivlərini qeyd edib. İşğaldan azad olunmuş ərazilərimizin bərpası və inkişaf konsepsiyasının hazırlandığını, xarici investorlar üçün xüsusi təşviq proqramlarının nəzərdə tutduğunu diqqətə çatdıran İqtisadiyyat naziri bu sahədə Türkiyə şirkətlərinin iştirak imkanlarının geniş olduğunu vurğulayıb. Türkiyənin Ticarət Naziri Ruhsar Pekcan da qeyd edib ki, iqtisadiyyatın müxtəlif sahələrində əməkdaşlığın genişləndirilməsi imkanları böyükdür. Bu potensialın reallaşdırılması üçün birgə səylər daha da artırılacaq. Tədbir çərçivəsində Azərbaycan və Türk hökumətləri arasında Türkiyə Əsnaf və Sənətkarları Konfederasiyası ilə Azərbaycan Sahibkarlar Təşkilatları Milli Konfederasiyası arasında anlaşma memorandumları imzalanıb.